Davam edirik dolçalarla. Üzümüzə gələn həftə dolçaları nə göstərir? Gəlin ona baxaq. Əziz dolçalar, bu həftə hər hansı bir probleminiz var, o sizin istədiyiniz kimi həll olmadığı üçün o sizi biraz narahat edir. Yəni problem həll olunur, amma sizin istədiyiniz kimi həll olunmur deyənə o narahatlıq verir. Amma bir yerdən bir qapı bağlananda digər yerdən bir gözəl qapı açılır. Sizin üçün çox böyük fürsətlər, uğur, şans. Yəni ki, elə bir bəxtiniz gətirəcək nədəsə. Əgər həyatını dəyişmək istəyənlər varsa, həyatında dəyişiklik də edə bilərlər. Bu işlə bağlı da ola bilər, sevgi münasibəti ilə də bağlı ola bilər. Yəni köklü dəyişiklik edə bilərlər. Əgər bu haqda planları olan varsa. Belə də ki, şanslı dönəminizdəsiniz. Kimdənsə ola bilsin ki, küsülüsünüz uzun müddətli, həmin adamla barışıq gözləyir. Hər hansısa bir gizli bir məsələnin ortaya çıxmağı sizi narahatlıq doğuraya bilər. Yəni bu sizi narahat edə bilər. Bir qarayanız birindən hədiyyə ala bilərsiniz. Yəni sizin üçün üzümüzə gələn həftə ola bilsin ki, kimdənsə bir hədiyyə də ala bilərsiniz. Belə, sevdiyiniz şəxsin mən sizin münasibətinizlə bağlı bir kart çəkəcəm. Yəni ki, ürəyinizdə, qəlbinizdə tutduğunuz həmin insandan bir kart çəkəcəm. Deməli, məhkəmə kartı çıxdı. Ola bilsin ki, hansısa bir məsələlərə aydınlıq gətirməyə istəyəcəksiniz. Danışmağa ehtiyacımız var deyib də görüşüb bu məsələni həll edə bilərsiniz, oturub bu məsələni haqqında danışa bilərsiniz. Yəni, üzləşmə, hesablaşma, doğruları danışmaq zamanıdır hal-hazırda. Hansısa bir məsələyə aydınlıq gətirməlisiniz. Yəni ki, ümumilikdə dolçalar üçün yaxşı gəldi. Üzümüzə gələn həftə uğurlu gəldi.